Zərdabda gənc məktəb direktoru dünyasını dəyişib. Bu barədə məlumat Mərkəzi Aran Regional Təhsil İdarəsinin sosial şəbəkə hesabında paylaşılıb. Bildirilib ki, rayonun Otmanoba kənd ümumi orta məktəbinin direktoru Zeynəb Bədəlova vəfat edib. Bədəlovanın yaxın dostu Qafqaz infoya bildirib ki, mərhumun 32 yaşı olub. Onun ölümünə səbəb beynində şiş olmasıdır. Gənc direktor ailəli olub, onun 2 az yaşlı övladı yadigar qalıb.